karalayan. Çok mənasız bir sualdır. Mən general balasıyam. General ki, səngərlərdə əskərlərlə birgə yatır. General ki, səndən ötürü, məndən ötürü canım verir. Soyuq torpaq altında yatır. General ki, şəhid olub, ürəklərdə od qaladı. Ölümüylə 30 illik səngərləri parçaladı. Sorma məndən haralıyam. Sorma məndən haralıyam. Qubadlı aldanmış şalıyam. Mən bir qazi balasıyam. O qazi ki, bizdən ötürü ayaqların gözüm verib. Çünki evdən çıxanda övladına gələbənin sözüm verib. Sorma məndən haralıyam. Sorma məndən haralıyam. Mən Füzuli, Zəngilanlı, Laçınlıyam. Mən bir şəhid balasıyam. O şəhid ki, vətənini anasından, balasından üstün bilər. O şəhid ki, öz canını vətən üçün fəda edər. O şəhid ki, iki yerə tən bölünən, ölən zaman göyə baxıb gülümsəyən. Sorma məndən haralıyam, Cəbrayıllı, Kərbəcəlli, Xocalıyam. İndi bildin haralıyam, o taylıyam, bu taylıyam. Ölmə mənim torpağımı, Türk övladı, Türk oğluyam, Azərbaycan balasıyam. Sorma məndən haralıyam.